Bakıda dəhşətli partlayışı kim törədib? Bakıda 3 aprel gecə saat 03 radələrində Səbail rayonu ərazisində yerləşən bloger Rəsul Rəsulova məxsus gecə klubunda baş verən dəhşətli partlayış bir nəfərin ölməsi və 37 nəfərin yaralanması ətrafında müzakirələr davam edir. Bir çoxları bunun heç də təsadüf olmadığı düşüncəsindədir. Bu düşüncənin yaranmasına isə partlayışın baş verdiyi gecə klubunda DJ-lik edən Rəşidin elə ilk günlərdəcə verdiyi açıqlama oldu. O bildirdi ki, məkanda hər şey qaydasında olub və avadanlıqların heç birində nasazlıq olmayıb. Gecə klubu qəsdən partladılıb. Beləliklə, hadisəni təsadüf saymayanların məntiqinə görə. 1. 6 apreldə Azərbaycan və Ermənistan liderlərinin Brüsseldə görüşü gözlənilir. Görüş öncəsi Ermənistan tərəfinin açıqlamaları sülhlə bağlı ciddi irəliləyiş əldə olunacağı ehtimalını yaradıb. Xüsusilə Ermənistan rəsmilərinin Fərrux hadisələrindən sonra sülh müqaviləsinin bağlanmasının vacibliyi haqda. Bir-birinin ardınca verdikləri açıqlamalar fonunda partlayış təsadüfü deyil. 2. Brüsseldə Avropa Şurası Prezidenti Charles Michel'in təşəbbüsü ilə baş tutacaq bu görüş Kremli o qədər də razı salmır. Ötən ilin dekabrında da Charles Michel Azərbaycan və Ermənistan liderlərini görüşdürmüşdü. Ancaq bu görüş təşəbbüsündən xəbər tutan Kreml dərhal 26 noyabrda üçlü görüş təşkil etmək və Soçi bəyannaməsi imzalamaqla Bakı-İravan danışıqlarının birbaşa nəzarəti altında olduğunu göstərməyə çalışdı. Brüsseldə isə yalnız humanitar məsələlər müzakirə edildi. Hazırda isə Kremlin belə görüş keçirmək imkanı yoxdur. Ukrayna ilə müharibə və Putinin kifayət qədər qorunması səbəbindən üçtərəfli görüş mümkün görünmür. Buna baxmayaraq, Rusiya lideri bu qədər gərginliyin içərisində Paşinyan və Əliyevlə danışmağa fürsət tapdı. Paşinyanla ümumiyyətlə 2 gün ardıcıl müzakirə apardı. Görünür, 6 aprel Brüssel görüşündən narahatlığını bu danışıqlar azaltmayıb və buna görə də müxtəlif istiqamətlərdə gərginlik yaranır. 3. 2 apreldə İravanın mərkəzində avtomat silahlarla atışma, həmin gecə Bakıda gecə klubunda partlayış baş verir. Rusiyanın Ermənistandakı səfiri Kopirkin 4 apreldə Ermənistan fraksiyasının rəhbəri Seyran Ohanyan da daxil olmaqla müxalifətçi deputatlarla görüşür və Bakının sülh üçün irəli sürdüyü 5 təklifi müzakirə edir. Yeri gəlmişkən, Rus səfirin bu görüşü Ermənistanda İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Naziri Luigi Di Maio ilə Ararat Mirzoyanın və Paşinyanın görüşünə təsadüf edir. Yada salaq ki, İtaliyan nazir İravana Bakıdan getmişdi. 5. Ermənistan müxalifəti görüşdən bir gün öncəyə, 5 aprelə miting təyin edir. Adətən mitinglərin həftə sonlarına salındığını xatırladan politoloqlar bu addımı təsadüf saymırlar. Hesab edirlər ki, bu, Rusiya yönlülərin xüsusi təlimatla xəbərdarlıq aksiyasıdır. 6. Ermənistanın sabiq prezidenti və Putinin dost saydığı Robert Köçəryan Səhhəddinin imkan verdiyi qədər aksiyaya qatılacağını bildirib. Bu aksiyada məhz Rus yönlülərin əsas simasının önə çıxması da mitingin sifariş olması haqda ehtimalları gücləndirir və s. Rusiyanın əlində bu qədər siyasi iqtisadi rıçaqlar olduğu halda niyə təxribatlardan istifadə etməlidir? Həm də niyə Bakıda? Bu iddianın tərəfdarlarının argumentləri isə budur. 1. Bakıdakı bütün gecə klubları propan qaz balonları ilə çalışır. Niyə məhz Location gecə klubunda qaz sızması olmalıydı? 2. Bu klubun rəhbəri tanınmış blogerdir. Əks sədası daha çox olacaqdı. 3. Həmin gün orada ad günü keçirilirdi. Tanınmış blogerlər, modellər oradaydı. Bu partlayış daha çox səs-küy salacaqdı. 4. Xüsusilə Ramazan ayının başladığı ilk gündə baş verən partlayış sosial şəbəkələrdə geniş müzakirə yaratmalıydı və s. Bu iddiaları irəli sürənlər bildirirlər ki, əsas hədəf partlayışın səs-küylü olmasına hesablanıb. Bəs niyə daha böyük təxribatla səs-küy salınmayıb? İddia edilir ki, bunlar xəbərdarlıqlardır. Hədəf qətiyyən geniş miqyaslı və böyük fəlakətli provokasiya olmayıb. İndiyə qədər bu miqyasda heç bir gecə klubunda hadisə olmamasından tutmuş, vaxt və zaman seçilməsinə qədər səslənən iddialar
cəlb edicidir, ancaq həqiqət üçün azdır. İndiki məqamda adi səhlənkarlıq, bəlkə də məhz qonaqların məşhurluğuna görə mətbəxtdəki tələskənlik partlayışın əsr səbəbi kimi həqiqətə daha çox bənziyir.